Azizlər, səh istə normaldır görəsən. Bütün videoda saç məlləmsəm almır da. Ağam əlim necəsiz? Əfər. Qafını bağla. Bax buna görə videoları uzanır da. Bizə videoları kəsərsən. <laughs> Kəsməyəm, belə də verəcəm. Nəysə. Həmsə salam dostlar, mən Sami Hüseynli. Bugünkü videomuzun haqqı, məzmunu nədir? Bu gün doğru bildiyimiz səhflərdən danışacağam. Bəli, düz eşitmədiniz, doğru bildiyimiz səhflər. Bunlara nə aiddir? Maşının qızdırılmasına. Maşını xalasdı elənə qədər. <laughs> Beləcə videoya keçək. Əridizəm, nə isə. Sən yaxşı. İlk öncə başlayıram nə edən? İlk öncə başlayıram maşının ə, elə bir ki, maşını qışda və yax da yayda maşını qızdırırıq ki, sonra hərəkətə başlayar. Bunu nə etsin edirik, nə yer edirik, onu tam ətraflı sizə izah edəcəm. Deməli, <laughs> maşının Maşını hotladınız, OK və gözləyirsiniz ki, maşın nə vaxt qızacaq. 3 dəqiqə, belə vaxt olur, 5 dəqiqə vaxtdır, 10 dəqiqə qışda daha çox uzun olur. Nə isə, fakt deməyim odur ki, maşını yerində çalışdırmaq maşına ziyandır. Nəyə görə? Çünki maşını hotladınız, çox demirəm, 30 saniyə və yaxud da 1 dəqiqə gözləyin. Davam edirik. Davam edirik. Yox, davam. <laughs> Buraxıbəsən. Bəli, maşını çox yox 30 və yaxud da 1 dəqiqə gözləyirsiniz, roletdə yəni çalışdı öz-özünə gözləyirsiniz, maşın özünə gəldi. İndi təzə maşınlarda yuxarı devrilir, sonra yavaş-yavaş özü aşağı düşür. Burada artıq yağlar həll olundu, yağ motora çatdı. Bundan sonra sürə bilərsiniz. Yerində daymaması daha ziyanlıdır amma sürəndə də bir ə, yəni qovmaqdan sürət getmir də. Yəni sürəndə də yuxarı skorstlarda aşağı devirə də sürmək lazımdır ki, maşın özünə gəlsin və ondan sonra artıq yağ qızdı, normal hərəkət eləyə bilərsiniz. Bu birinci səhvimiz idi, maşını yerində dayandırmaq. İndi bəziləri oradan çıxıb deyəcək ki, mən necə edirəm, maşını belə saxlayıram, belə hopdururam, belə qızdırıram. Özün bilirsən, hə, ona mədəxli yoxdur. Prosta burdan sənə deyirəm ki, eləmə, çünki ziyandır. Maşının 5 iləm də varsa, 4 il. İkinci bildiyim səhv də nədir? Maşın üzü aşağı düşəndə Soğu söndürür, xalası da eləyir, fürsə maşın getdi də. Amma bu belə deyil. Maşının tormoz sistemi ki var, matorla əlaqələndirir. Yəni mator nə qədər işləyirsə, orada sıxlıq olursa, avtomatik tormoza hava vurur. Yəni dediyimiz kimi tormozu maşını söndürdük, 2 dəfə ayağınızla tormoza basın, fürsə tormoz olacaq daşı kimi və tormozu tutmayacaq. Bu bir yandır. İkinci yanda deyim Maşını xalusto eləyəndə sizin benzindən gedir. Amma maşını yeyən skor atanda, ayağınızı qazdan çəkəndə və muftaya basanda və ya hələ də muftadan ayağınızı götürürsüz, o sizin öz şəxsi fikrinizdir. Bunu edəndə isə artıq maşın benzin işlətmir. Yəni öz qaldığı devirlərdə fırlanır və buna görə də benzinin daha sərfiatlı olur. Yəni sizin xalusto eləyib, əlinizin qulağınızın dibinə qoymaq və ya hələ də maşınınızı söndürmək düzgün deyil. Bu da birinci, bu da ikinci idi. Keçirik Üçün, üçüncüyə. Üçüncü bir son bildiyimiz yanlışı sizə deyəcəm. Üçüncü yanlışımız nədir? Üçüncü yanlışımız odur ki, biz maşını sürəndə əlimiz həmişə skorsun üstündə qalır. Amma bu ən böyük səhvlərdən biridir. Nəyə görə? Çünki skorsun içində olan milllər və yax da dişlilər deyək, bu dişlilər miyəyən ağırlığı üçün deyə indi Həsən sən zənh gəlirəm. Bəlkə o. Az boyu. Az boyu verdi. Nöldü? Kim sadpa verdi? Hə. Deməli, həmin ola millər və o fırlanan çarxlar müəyyən ağırlığı götürmək qabildisin müəyyən ağırlığı götürə biləcəyə qədər gücü var. Yəni necə deyim? Milli milin üstündən bir dəmir gedir və o dəmir skorusun fikirləşək və o skorsun ağırlığını götürə biləcəyə qədərdir. Yəni siz əlinizə deyirsiniz ki, əlimin ağrılığı var, amma onun üstünə qoyanda bir xeyl ağrılığı olur. Bu bir. Deməli necə? Onlar dönəndə sizin əzən ostu qalmağı ona ağırlıq verir və onları aşağı salır və beləcə dişin qırılmasına və yaxud da ən başlıca problemlərdən skorun keçməməyə səbəb olur. Yəni deyir ki, atdım 2-yə keçmir, ya bir hava asıram, pol skora keçir. O da aboroda yəni dəyişiklikləri var, yuxarı aborodadır, aşağı aborodda. O da ki, dediyim kimi hansısa bir dişin qırılması ilə o sizə böyük baha başa gələr. Ona görə də ehtiyatlı olun, belə səhvlər etməyin. Sağ olun, gələn videoda görüşmək ümidi ilə, kanala abunə olun və videoya like atın ki, biraz